Azərbaycan şəxsiyyətinə salam. Milli Məclis əlilliyi olan şəxslərin hüquqları haqqında. İyunun 22-sində keçirilən iclasda qanun layihəsini 3-cü oxunuşda müzakirəyə çıxarıb və qəbul edib. Və burada bir sıra məqamlar var ki, onların müəyyənləşdirilməsi mütləqdir. Bəli, ilk baxışdan məhz bu məsələ ilə maraqlı olan şəxslər, yəni əlilləri nəzərdə tuturam ki, faiz, hansısa bir dərəcə anlayışını eşidəndə dərhal şübhə ilə yanaşa bilər ki, bundan sonra əlilliyin müəyyən edilməsi hansı formada həyata keçiriləcək. Bu istiqamətdə danışmağa niyyətimiz var. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri, Millət Vəkili Musa Quliyev studiyamızdadır. Musa mənim, hər vaxtınız xeyir. Xoş gördük, hər vaxt xeyir olsun. Musa mənim, ilk olaraq əlillik təyinatı ilə bağlı zərurət nədən yarandı? Əlbəttə, bu çox ciddi bir məsələdir və ümumiyyətlə, əlillərə, əlilliyi olan şəxslərə münasibət cəmiyyətdə təkcə bir siyasi və sosial məsələ deyil, həm də bir cəmiyyətin mədəniyyəti və əxlaq məsələsidir. Və bu qanunlar da həmişə bu insanların xeyrinə qəbul olunmalıdır. Çünki bu insanların fəaliyyətində müəyyən məhdudiyyət yaranır, istər psixi problemlərinə, istər fiziki problemlərinə bağlı. Məqsəd nədən ibarətdir? Məqsəd ondan ibarət ki, birinci növbədə bu insanların sosial müdafiəsi gücləndirsin. İkinci növbədə əlilliyin ekspertizasında şəffaflıq təmin olunsun, sosial ədalət təmin olunsun və gələcəkdə bu qanuna əsaslanaraq əmək pensiyaları və sosial müavinətlər haqqında qanuna da qəbul dəyişiklik edilərək bu insanların pensiya və müavinətlərinin differensial qaydada artırılması mümkün olsun. İndiyə qədər biz deməli işləyirdik, Sovet dönəmində təxminən 2-ci Dünya Müharibəsindən sonra 40-cı illərin sonlarında qəbul olunan meyarlarla. O meyarlar ki, 3 əlillik dərəcəsi müəyyən edirdi. Ən ağır əlillik qrupu birinci qrupudur, hansı ki, o insanın əmək qabiliyyəti yoxdur və yalnız kənar adamın köməyinə ehtiyacı var. İkinci qrup isə ümumi şəkildə əmək qabiliyyəti yoxdur, xüsusi yaradılmış şəraitdə deyərdim, işləyə bilərdi. Üçüncü qrup əlillik isə öz peşəsində, ixtisasında işləyə bilmir, amma daha yüngül peşə ixtisasda yaxud da qısaldılmış iş saatında işləyə bilərdi. Yəni, burada sosial aspektdən, sağlamlıq tibbi aspektindən daha çox əmək qabiliyyəti aspektinə üstünlük verilmişdi. İndi isə Ümumdünya Səhiyyə Təşkilatının təqdim etdiyi, artıq 20 ildən çox dünyanın qabaqcıl ölkələrində təcrübədən keçirilən və artıq tətbiq olunan əlilliyin təyin olunmasında yeni meyarlar, yeni baxışlar, sağlamlıq imkanlarının, orqanizmin funksiyalarının pozulması faizlə qiymətləndirilir. Və o faizlərə görə də o insanın əlillik vəziyyəti müəyyənləşdirilir. 0%-dən 30%, 1%-dən daha doğrusu, 0% əslində demək ki, pozulmayıbdır. 1%-dən 30%-ə qədər orqanizmin funksiyası pozulduğu hallarda əlillik müəyyən olunmur. 30%-dən 60%-ə qədər pozuntu varsa, indiki üçüncü qrupa bərabər olan əlillik müəyyən olunacaq. 30 deməli 61%-dən 80%-ə qədər indiki ikinci qrupa bərabər, 81%-dən 100%-ə qədər orqanizmin funksiyasının hər hansı funksiyanın pozulması varsa indiki birinci qrupa oxşar əlillik təyin edilir. Amma bu bir belə deyərdim, vizual bir oxşarlıqdır. İlk baxışda bir oxşarlıq. Mahiyyətcə heç birinin bunların bir-birinin oxşarlığı yoxdur. Çünki qiymətləndirmə fərqli qiymətləndirmədir. Tutaq ki bir insanda belə deyərdim, diz oynağından aşağıdan amputasiya olunubdur, itirilib ayaq. İkinci bir insanda isə həm diz oynağından aşağı bir funksiya pozulubdur, yəni amputasiya var. Eyni zamanda o biri diz oynağında da isə, yaxud da bu çanaq oynağında müəyyən problemləri var, amma yerində də oynaq. İndi bunun birinə veriləcəkdir, misal üçün 50%, o birisində veriləcək 60%. Amma bunların aldıqları pensiya, indiki üçüncü qrupun aldığı pensiyadan çox olacaq, hər iki salda çox olacaqdır. Şəffaflıq necə təmin olunacaqdır? İndiki meyarlarda təxminən 150 klinik xəstəlik halında 50 təyin olunur. İndi isə bu 50 verəcək xəstəliklərin və patologiyanın sayı 800-ə qədər artırılır. Yəni, bunu biz artırmırıq. Bu, Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsidir və dünyanın qabaqcıl ölkələri bu təcrübədən istifadə edərək əlillik müəyyən olunur və indi əlillik vəziyyətində olan, hər hansı bir xəstəliyi olan, amma o indiki mövcud meyarların
imkan vermir ki, onlara 50 dərəcəsi təyin edilsin. O insanların çoxusu yeni meyarlar qüvvəyə minəndən sonra artıq bu və ya digər dərəcədə 50% alıb pensiya və sosial müavinətlə təmin oluna biləcəklər. Burada demək spektr genişlənir. Eyni zamanda indiki mövcud halında 50 dərəcəsi ala bilməyən insanlarımızın çoxusuna 50%-ləri müəyyən olunacaqdır. Görünür ya səhv təbliğat getmişdi, ya düzgün mariflənmə getməmişdi. Bizim xüsusən müharibədə, xüsusən 1-ci Qarabağ müharibəsində qazi olmuş soydaşlarımızdan narazılıqlar və nigarançılıqlar, belə deyərdim, məktubları bizə də daxil olubdur. Və onları da sizin televiziya vasitəsi tam əmin etmək istəyirəm ki, yeni meyarlar əksinə, onların 50%-lərinin artmasına səbəb olacaqdır ki, heç bir şey azalma mümkün olmayacaq. Və yenə deyirəm, bu qanun qüvvəyə minəndən sonra əlaqədar əmək pensiyaları haqqında qanuna və sosial müavinət haqqında qanuna da dəyişiklik olunacaq ki, indiki pensiya və sosial müavinətlər start vəziyyəti, yəni sıfır vəziyyəti olmağına, onların pensiya və müavinətləri də diferensial qaydada artacaqdır. Tutaq ki, indiki üçüncü qrup alan ən aşağı pensiya tutaq ki, nədirsə, yaxud da ən yuxarı pensiyası nədirsə, onun üstünə faizlər gəlməklə pensiya və sosial müavinət də almaq imkanı olacaqdır. Yəni, heç bir azalmadan söhbət gedə bilməz. Əksinə, həm pensiya və müavinətin məbləği artacaqdır, həm də əlilliyə çıxma imkanları genişlənəcəkdir. Və bəzən soruşurlar, bu əlilliyin, əlillərin sayını artıracaq mı? Mövcud əlillərin sayını artırmayacaq. Sadəcə, əlillik vəziyyətində olub, əlillik ala bilməyən vətəndaşlarımız əlillik alacaqlar. Belə görüşəndə say artacaq. Amma bir var ki, bu vətəndaş onsuz da əlillik vəziyyətindədir, amma indiki meyar imkan vermir ki, o hüququnu reallaşdırsın. İndi o hüququnu reallaşdırmaq imkanı əldə edəcək. Əlilliyin profilaktikası isə tamamilə başqa bir söhbətin mövzusu olan geniş bir məsələdir. Yəni, uşaq ana bətnində olandan onun sağlamlıq və əlillik vəziyyəti müəyyənləşməlidir. Əlillik yaradan səbəblər nədir? Uşaq ildə təxminən 5000-ə yaxın bizim xəstə uşaq doğulur. Biz onu 3000-ə yendirsək, deməli 2050-yə azalda biləcəyik. İldə avtoqəza nəticəsində 3000-ə yaxın insanımız xəsarət alır, yaralanır. Biz onu 2000-ə, 1000-ə yendirsək, deməli 50 insanın yarı-bayarı azaltmış olacaq. İstehsalat xəsarətində ildə 800.000-ə yaxın insanın düzdür pandemiya devrində bu azaldı, təbii, aydın səbəblərə görə. İnsanlarımız xəsarət alır, biz bunun sayını azaltsaq 50-yə azalda biləcəyik. Sonra indiyə qədər bir çox insanlarımızın tibbi xidmətlərə əlçatanlığı kifayət qədər deyildi. Yəni, izbari tibbi sığorta tətbiq olunmurdu. Hər bir vətəndaşımızın imkanı yoxdur ki, özəl qaydada geçsin, ildə 2 dəfə dispanser müşahidədən keçsin və check-up müayinələrdən keçsin. İndi bu izbari sığorta bunu təmin edəcək və deməli, 50-nin qarşısını almaq üçün alətlər tamam fərqlidir. Burada isə mövcud 50-lik vəziyyətini qiymətləndirmədən söhbət gedir. İndiki meyarlar bu dar çərçivədə olduğuna görə çox insanlarımız müraciət edirdilər. Onlara imtina cavabları gəlir ki, yəni sizin xəstəliyinizlə bu meyarlar tutuşduranda 50-lik verilmir. Amma yeni meyarlarda artıq o imtinaların da sayı xeyli azalacaqdır. Usta, mən bir məsələ dəqiqləşdirmək istəyirəm. Çox insanın 50-liyinin saxta olması ilə bağlı məqamlar üzə çıxdı və təbii ki, saxtaca bu adam 50-liyi bir kənara qoyulur, ona verilən pensiya dayandırılır və heç də say az deyil. Bu tip insanların, etiraf edək bir tərəfdən də, başqa bir rakuşdan da baxar ki, bu insanların hər halda yaşaması üçün aldıqları pensiya onlar üçün vacib idi, mütləq idi. Və əgər bu pensiya dayanırsa, əlilliyi saxta çıxmış şəxslərin sonradan gələcəkdən hansısa bir formada işlə, hansısa bir sosial istiqamətdə, hansısa bir əmək növləri ilə məşğul olması üçün hansısa bir şərait yaradılırmı? Gəlin, biz bu saxta əlillik məsələsinə də biraz aydınlıq gətirək. Çox geniş yayılıb ki, bu ekspertizadan keçən və əlillik dəstək olunmayan şəxslər saxta əlillərdir. Bunların içərisində saxta əlillər çox cüzi bir faiz təşkil edir. İndi deyəcəm nəyə görə. Saxta əlil o demək ki, tamamilə sağlam bir insan saxta sənədlər əsasında kriminal yoluna özünü 50 dərəcəsi alıb. Amma rehabilitasiya olunan o demək ki, bu insan xəstədir, 50-lik vəziyyətində də olub, artıq sağalıbdır və yaxud da ki, həmin o 50-lik verən patologiya yüngülləşibdir və o yüngül 50 dərəcəsindən
daha ağır 50 dərəcəsindən yüngül 50 dərəcəsinə keçib və yaxud yüngül 50 dərəcəsindən sıfıra keçib, yəni tam reabilitasiya olunubdur. Niyə bə bunların sayı bu son ildə çoxdur, qabaqcı illərdə bu söhbətlər yoxdur? 2015-ci ildə bir qərar qəbul olundu Əmək və Sosial Müdafiəsi Nazirinin o vaxtki rəhbərliyi tərəfindən. O vaxt mən parlamentdə də çıxış elədim, mətbuatda da çıxış elədim. Yəni bir mənim 30 illik həyatım bu tibbi sosial ekspertiza ilə bağlıdır. Dedim, bu səhv qərardır, baxılmadı ona. Qərar nə idi? İndiyə qədər ikinci və üçüncü qrup əlillər ildə bir dəfə həkim müayinəsindən keçirdilər və həmin devirdə həm ambulator müşahidədə olurdular, həm stasionar müalicə alırdılar, sağlamlıqlarını bərpa edirdilər, eyni zamanda uyğun peşələrə yiyələnirdilər və növbəti ekspertizada onların əgər sağlamlıqları bərpa olunubsa, əlillik vəziyyətləri yüngülləşibsə, onlar reabilitasiya olunurdu, ya hissəvi, ya tam reabilitasiya olunurdu və gedib başqa işlərlə, bacardıq işlərlə məşğul olurdular. Və ildə 2000-2500 adam belə əlillik dərəcəsindən çıxarılırdı. 5 ildir bu ekspertizalar aparılmır. Yəni o insanlar 5 ildən sonra qayıdıb gəliblər. Onların içində müalicə olunanı da var, reabilitasiya vəziyyətində olanı da var. Və tutaq ki, ildə əvvəl 2000 adam bu prosesdən keçirdisə, yəni ki, ekspert onlara qərar verdi ki, bunlar reabilitasiya olunubdur. İndi bunun sayı 5-ə vuranda ən azı 10 min eləyəcəkdir. Və 10 min eləyəcəksə deməli, bu 10 min adamın içərisində təbii ki, artıq narazı olanın da sayı çox olacaq. Çünki o 2000 içində də hər il keçəndə ən azı bir 10-15% narazı çıxırdı. Yəni qərarla razı deyildi, bu da onun haqqıdır. İndi də deməli, o narazıların da sayını biz indi 5-ə vursaq, deməli, təxminən burada bir gəlib çıxacaqdır, bir, heç olmasa, 5000, 6000 adamın narazılığı ortaya gəlib çıxacaq. Çünki 20 minə qədər yaxın adam bu reabilitasiya prosesindən keçməlidir. Bu bir tərəfi budur. Yenə deyirəm, saxta əlillə reabilitasiya olunan əlillik haqqı arasında fərq qoymaq lazımdır. Saxta insana qarşı mən düşünmürəm ki, hər hansı bir belə dərdim kömək edici, yardım edici dövlət tərəfindən addımlar atılsın. Amma həqiqi əlillik vəziyyətində olmuş və indi sağalmış və əlillik yüngülləşmiş insana elə ekspertiza günündə ona təklif olunmalıdır. Ya özünə məşğulluq proqramına cəlb olunmalıdır. Ya ona sosial iş təklif olunmalıdır, ya müştərək maliyyələşmə bir proqram da var ki, özəl sektoru, vətəndaşları işə qəbul etməyə stimullaşdırmaqdan ötürü. Dövlət deyir ki, bu vətəndaşı sən işə götür, bir il müddətində onun əmək haqqının yarısını mən verirəm büdcədən. Yarısını da sən ver, amma gördün ki, həmin il ərzində özün doğrulursa, sənə layiqli qadırsa, ondan sonra daha mən maliyyələşdirməyəcəm, sən maliyyələşdir. Yeni işə götürənə mən bu prosesi buna təqdim edəcəm. Başqa bir yol nədən ibarətdir? Yeni peşə və ixtisasların öyrədilməsi. Peşə kursları var, peşə məktəbləri var və Əmək və Sosial Müdafiəsi Nazirliyində xüsusi büdcə vəsaiti nəzərdə tutulub ki, o yeni ixtisas öyrənənlərə də təqaüd verilir. Təqaüd verilir və yeni ixtisas öyrənəndən sonra isə artıq ona iş təklif olunur. Bu mexanizm bundan ibarətdir. Sadəcə İndi niyə narazılıqlar da bir də ortaya çıxıbdır? Həddən artıq müraciət edən su. Təsəvvür edin ki, 5 ilin naqruskası 1 ilin üzərinə gəlib. Deməli, 5 dəfə iş yükü artıbdır. 5 dəfə iş yükü artanda artıq o ekspertiz aparan həkim də bəlkə də ya vaxt çatdıra bilmir, ya heç yadına düşmür, o da insandır. Bunun da bir belə dərdən əsəbinin bir həddi var. Və ola bilsin də ki, ona o lazımi təlimatları vermir ki, qardaş, sən bax əlillik vəziyyətindən çıxdın. Müraciət elə dövlət məşğulluq xidmətinə. Məşğulluq xidmətində səni bu sahələrə yönəldəcəklər. Sənin bu hüquqların var. Amma buna baxmayaraq hesab edirəm ki, bu indi sosial şəbəkələr devridir, elektron informasiya təminatı devridir. Biz həm saytlarda onları yerləşdirməliyik, həm sosial şəbəkələrdə yerləşdirməliyik. İndi Əmək və Sosial Müdafiəsi Nazirliyi artıq 2 həftəyə yaxındır ki, çox gözəl bir təşəbbüs başladı. Məşğulluq marafonu sizin televiziyada da o getdi. Mən də çıxış elədim bəzi kanallarda, Milli Məclisdə də dedim ki, qazilərimizin və şəhid ailələrimizin işinə təmin olunması. Məşğulluq marafonunu eyni zamanda bu reabilitasiya olunan vətəndaşlarımızı da ora qoşmaq lazımdır. O ki, qaldı o saxta əlillik dərəcəsi ki, alıblar. Əslində qanunla onlar hüquq mühafizə orqanlarına verilməlidir ki, o alınan pullar geri qaytarılsın. Amma bu da mən düşünürəm ki, bir qədər düzdür, sosial gərginlik yaradan bir məsələdir. Hər halda bizim vətəndaşımızdır. İndi onun əslində o əlillik şəraiti yaradan insanlar cəlb olunmalıdır. O tutaq ki,
təbibin həkimləri, ya səhiyyənin həkimləri, əmək və sosial müdafiəsi nazirinin həkimləri, onları bu yola təhrik edən maklerlər qrupu var. Bunlar cəlb və mübarizə bunların üzərində olmalıdır. Amma sadə vətəndaşlarımıza hər halda bu xətalarını düşünürəm bağışlamaq olar. Mən minnətdaram sizə, Musa mənim. Çox sağ olun ki, ətraflı məlumatı verdiniz və mən başa düşdüm hər halda bu faiz məsələsi. Minnətdaram. Çox sağ olun. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Millətvəkili Musa Quliyev Realın TV-də qonağımız idi və həqiqətən də diqqətlə qulaq asanda çox gözəl başa düşmək olur ki, bəli, həqiqi əsil əlilliyi olan şəxsin bundan sonra əksinə qanunda edilmiş bu dəyişikliklərlə bağlı vəziyyəti daha da yaxşılaşmağa doğru gedəcək. İstəyər maddi, istərsə də fiziki nöqtənizdən, çünki artıq o daim diqqət mərkəzində olacaq. Bütün bunların hamısı nəzərə alınmalıdır. Amma yox, kimsə və yaxud kiməsə elə gəlirsə ki, o bəli bir dəfə Musa müəllimin dediyi kimi xəstələnib, əlillik olub, reabilitasiyadan sonra sağalıb, amma yenə də dövlətdən pensiya ala bilərsə, yox, vəziyyət dəyişir. Və ona görə də ən əsası insan özü üçün bir iş tapıb, mütləq nəyəsə məşğul olmalıdır. Hər halda vəziyyət də bunu tələb edir. Salamat qalın, əsası olun.